B variantı. Aha. Bismillah, birinci sualdan. Bu ikisi, bu ikisi, bu da iyiliktir. Və bunu uca başqa hesabda. Dərsini bu rəhmən elədik, bunu bu rəhmən. Buna x deyək, bu nədir? İyilik. Aparaq qoy yerinə. 2 bərabərdir. Mənfi 2-nin kvadratı üstəgəl 3 vur, mənfi 2 üstəgəl m. 2 bərabərdir. Mənfi 4 üstəgəl mənfi 6 üstəgəl m. 2 bərabərdir. Mənfi 10 üstəgəl m. M də bərabərdir 12. Sualımız oldu nə? 12. İkinci sual. A bərabərdir. Demişdik bəxları. 2,8 vurulsu 10 üstü 1, 2, 3, 4. Ədədi sıralama şəkil yazılışında tərtibini tap, tərtibli olacaq nə? 4. Çevrənin radiusunu 4 dəfə artırsaq, çevrənin radiusunu 4 dəfə artırsaq, uzunluğu necə dəyişər? 2 pi r. Radiusdan bu necə açıldı bala? 4 dəfə artırsaq, 4 dəfə artır. Dördüncü sual. A ilə B-nin kəsişməsi nədir? B-nin A-dan fərqi 1. B-ni soruşur. 5. 84 12-yə bölündüyünə görə 84-dən 12 nəşə bu nədir? Böyüyə. 84, 83-dən 84 ardıcıl ədəd olduğuna görə bu nədir? 1. Cəmini soruşur. 85. Tərəf tərəfə toplasam 5x bərabərdir 20, x bərabərdir 4. X-ini soruşur 4. 7-ci sual. Müsbət kökün x-i buradan çıxarsam 5x qısım 4 bərabərdir 0. Bir kök hasilin 0 olmalıdır. Vurğuların hərci ayrı-ayrılıqdan olmalıdır. Bir kökümüz 0, bir kökümüz də 5x bərabərdir 4, x bərabərdir 0,8. Müsbət kökünü tapın, oldu 0,8. Getdik. 8. Buranda 36 AB bərabərdir 4. AB də bərabərdir 4 bölünsün 36. AB də bərabərdir 9-da 1. Vəssalam. 9-cu sual. Ədəd oxunda mənfi 6,3-lərində sağda yerləşən mənfi tam ədədlərin cəmini tapın. Mənfi 6 üstəgəl, mənfi 5 üstəgəl, mənfi 4 üstəgəl, mənfi 3 üstəgəl, mənfi 2 üstəgəl, mənfi 1. Neçə eləyir uşaqlar? Mənfi 21 mi eləyir? 10. Bu ikisindən nəyi çıxardacaq? A-nı. A çıxıb C. Bu ikisindən nəyi çıxardacaq? Üstəgəl. Üstəgəl yaxşı üstəgəl olmadı. B-ni çıxarsam A çıxıb C. Üstəgəl 1. Buradan da A çıxıb C-ni çıxarsam nə qalacaq? A plus B. A çıxıb C-miz nədir? C çıxarımız mənfi 2-dir, A çıxıb C-miz müsbət 2. A plus B-miz 4. Üstəgəl 1. 8 üstəgəl 1. 9. Sonra Trapeziyanın sahəsi oturacaqları cəmi. Al, düz oldu da. 36. 12. Qoşmazda vursan. 4 kökdə 2. 13. Katetləri 5 və 6 olan düzbucaqlı bucağın sahəsi nəyə bərabərdir? Katetlər hasilinin yarısına. 15. 14. Nə yazacağım bunu? 20 üstəgəl A, üstəgəl A, üstəgəl 7 bərabərdir. 2 vurulsun. Bəli, bəli. İkincidə səhv yazdım. Buna mı səhv eləmişdim? 10A üstəgəl 7 bərabərdir. 2 vurulsun. 10A üstəgəl. Aha. Deməli, burada 27 üstəgəl 11A bərabərdir 20 A-ya. O yüzden seçirsəm 9A bərabərdir 27, A da bərabərdir. Cavab oldu 3. 15. Deməli, buradan bura nə qədərdir? 1. Buradan, yox, CD 1-dir. Bu CD 1, bu kökdə 3. Onda bu düzbucaqlı bucağa görə katetlərin kvadratları cəmi betonun kvadratı bərabərdir. X-də bərabər kökdə 3-ün kvadratı üstə 1-in kvadratı gəlsə, kökdə neçə edir? 4, 4-dən nə çıxır? 2. Deməli, bu neçə dərəcədir ki? Niyə? Ardan aldım 30-u. Bu 2-dirsə, betonun 2-dir, katet 1-dirsə, demək 30 imiş. Bu A-mız da 45-dirsə, onda bu neçə dərəcədir? 15. Bu 15 dərəcədirsə, bu neçə dərəcədir? 75 dərəcə. 90-dan 15 dərəcə çıxanda düzbucaqlı üçbucaqdır A, B, D burada. Aydındır. Sonra bunu vurub açsam 2, 2 üstəgəlməsi 2 böyüdü üstəgəl 6. Buradan da 2 böyüdü neçədən? 4-dən. O birisində. 3 üstəgəlməsin 2, 2, 2 üstəgəlməsin 10-dan. X də kiçikdir neçədən? 8-dən. 4-dən böyük 8-dən kiçik. 5 üstəgəl 6 cəmli mi soruşur? 18 mi eləyir? Tamam, 18. 17-ci sual. Bucaq 2 çıx bucaq 1. Bucaq 2 üstəgəl və bucaq 1 neçə dərəcədir? Deməli, tərəf tərəfə toplanır. 2 bucaq 2 180, 180-i də 280, 140. Deməli, bucaq 2 140 dərəcəymiş. Bucaq 1 də 40 dərəcə. Səndən nə soruşur? Bucaq 2-ni soruşur. 18. Turist əvvəlcə yolun 30%-i, 100 idi. 130% neçə eləyir? 30. Qaldı 70. Təzədən 70-in 60% neçə eləyir? 42. Qaldı neçə? 28. Yolun neçə faizi gedilməmişdir? 28-i gedilməyib, 42 1 gedir, 72-si də gedilir. Gedilməmişi nə qədərdir? 28. 19. A kvadrat üstəgəl 1 bölü A kvadratı üstəgəl birleşir. A, 1 bölü 1 bölü A'nın kvadratı çıxılsın, 2 vurulsun. A vurulsun, 1 bölü A. A'lar getdi. 7-nin kvadratı çıxılsın 2. 49-dan 2 çıxanlar 7. Sonra 2 ədədin cəmi. Deyək ki, birinci ikisi o birisi y-dir. 6-ya kvadratların cəmi 22-yə. X də gəlməsi y-dir. 6-nın kvadratı çıxılsın 2 y bərabərdir 22. Mənfi 2 y bərabər 22-dən 36 çıxanda mənfi 14 nə eləyir? 3 də bərabərdir 7. Hasilini soruşur 7. Ata, oğul. Atanın yaşı x-dir, oğlun yaşı y-dir. Yaşları fərqli deyil, 24-dür. Atanın yaşını oğlun yaşına bölsən, atamam qismət 2, qalıqda 3 alınır. X də bərabərdir, 2 y üstə gəlirsin 3. X-in yerinə 2 y üstə gəlirsin 3 çıxılsın y bərabərdir 24. Buradan da 2 y-dən y çıxsan, y-dən 24-dən 3 çıxsan 21. Oğlun yaşını soruşur 21. Atanın da yaşını soruşsaydı 45. Cavab 21. 22. Mərkəzi O nöqtəsi olan, mərkəzi O nöqtəsində olan çevrənin kəskin iki vətənindən biri, biri 3-dür, biri 48, digəri də nədir? Biri x-dir, biri də nədir? 4x-dir. Deməli, 4x vurulsun x bərabərdir 48 vur 3. 4x kvadratı bərabərdir 144. X kvadratı bərabərdir 36. X də bərabərdir 9. Deməli, bu 9-dur. Bu vətənin uzunluğunda. Ha? 144-ü, 9 yox, 144-ü, estağfirullah. 6 eləyir. Bu da 5x-dir vətənin uzunluğu, bu vətənin uzunluğu. Bu da nə eləyəcək? 30. Cavabımız oldu 30. 23. A-dan M 9-dur. Buradan bura neçə deyimizdir? 16-dır. Bu da düz uzaq. H-ın kvadratı nəyə bərabərdir? H-ın kvadratı bərabər 9 vur 16. H kvadratı bərabərdir 144. Bu da H-da bərabər neçə? 12. Bucağın sayısı nəyə bərabərdir? 2-də 1 vurulsun 12 vur 25. 150. 2-dən 5 bucaq olduğuna görə olacaq nə? 300. Bir üç bucaq bu, bir üç bucaq da aşağı. 24. Kəsməsi boş olmayın ki, çoxlu fe'lim AB. A-nın B-dən fərqi 6. B-nin A-dan fərqi 4. Və A və kəsməsi boş olmayan deyirsən kiçiyi nədir? 1. 6 üstə gəl, 4 üstə gəl, 1, 11. 25. 3 çıx kökdə 10-dan, 3 çıx kökdə 10. Mənfi ədəd olduğuna görə x-imizdən kiçiyi nədir? 1. Bu da B variantının suallarının izahı. Keçək bundan sonra C variantına. Yox, A-ya. C-ni izah elədim. A-ya.